Dekabrın 29-unda 10:00 radələrində ərazilərin minalardan təmizlənməsi üzrə Milli Agentliyə Zəngilan rayon Rəzlərə kənd ərazisində körpünün altına partlayıcı maddənin qoyulması barədə məlumat daxil olub. Bu barədə anamadan məlumat verilib. Bildirilib ki, daxil olan məlumata əsasən agentliyin xüsusi mobil əməliyyat qrupu dərhal həmin əraziyə göndərilib. Agentliyin mütəxəssisləri və Zəngilan rayon polis şöbəsinin əməkdaşları ilə birlikdə aparılan əməliyyat axtarış tədbirləri zamanı kənd ərazisində olan körpünün altında düşmən tərəfindən qoyulan partlayıcı qurğu, tərkibi 158 kg plastik partlayıcı maddə, 125 kg amonium nifrat tərkibli partlayıcı, 4 ədəd elektrik detonator və 30 metr detonasiya qaytanı aşkar edilərək zərərsizləşdirilib. Agentliyin xüsusi mobil əməliyyat qrupu tərəfindən düşmən işğalından azad olunmuş rayonlarda Azərbaycan Respublikası Daxili İşlər Nazirliyinin əməkdaşları ilə birlikdə əməliyyat axtarış tədbirləri davam etdirilir, anamadan bildirilib.